Bakı şəhərinin Binəqədi rayonunda Evrahom tikinti materialları bazarı ərazisində yanğın baş verib. Report xəbər verir ki, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğın Söndürmə Qüvvələri və Xüsusi Riskli Xilas Etmə Xidmətinin müvafiq qüvvələri hadisə yerinə cəlb olunub. Gecə saatlarından başlayaraq Binəqədi rayonunda yerləşən Evrahom tikinti materialları bazarına yağın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin texnika və canlı qüvvəsi cəlb olunub. Fövqəladə Hallar Naziri General Polkovnik Kemaləddin Heydərov və müavini General Leytinant Etibar Mirzəyev də tikinti materialları bazarında yanğının baş verdiyi əraziyə gəlib. Bu obyekt ilk dəfə yanandan sonra bura dəfələrlə xəbərdarlıq olunub ki, obyekt tam təmiri bitməmiş. Tərəfimizdən qəbul olunmamış, yerli icra hakimiyyəti tərəfindən qəbul olunmamış obyektə yenidən mallar qəbul ediblər. Bu artıq yəqin ki, istintaq bunu müəyyənləşdirəcək. Bu çox qəbul edilməz bir haldır. Çünki burada hadisə baş vermişdir. Misal üçün, bu obyektin sahibi nə qədər məsuliyyətsiz bir İnsandır ki, özünə ait olan şəxsi bir obyekti bu qədər təhlükəli şəkildə işlədir. Ona görə də əsasən zərər çəkin kim olur bunun nəticəsində? Sahibkarlar. Bunun sahibi və sahibkarlar. Elədir. Ona görə də mənə belə gəlir ki, bu hadisədən sonra bu obyekt haqqında hüquq mühafizə orqanları daha ciddi tədbir görəcəklər və bu layiqi cəzasını almalıdır. Orada kömək olunsaydı, bura yanmayacaqdı. İndi gəlmişəm kömək eləyim, keçməsin bu yana. Nə qədər adam qorxar? 7 il, 8 il əziyyət çək. Zülümlə yığ 5 manat pul qazanacam. Axırda da yansın getsin. Hələ biz insan da öyle, eyvan olmayız. Sən nəsə ya qardaş? Bak bu mağazin idi. Yandı getdi. Xırdavat satırdım, laq dolğu satırdım, hər nə satırdım. Tikinti materialları bazarında baş verən yanğın saat 00:48 radələrində söndürülüb. Qeyd edək ki, Evrahom tikinti materialları bazarında 5 ay bundan əvvəl də güclü yanğın olmuşdu. Yanğınla bağlı Fövqəladə Hallar Nazirliyinin Əməliyyat İstintaq İdarəsi tərəfindən Əməliyyat İstintaq qrupu yaradılmışdı və Cinayət Məcəlləsinin 225.2-ci maddəsi ilə cinayət işi başlanılmışdı.